PES'te en çok seçtiğin klub hansıydı? Barcelona. PES'te olsaydın özünün ümumi gücünü ne seyliyerdin? 75. 75'i sonra. PES'te güclü oynayan ama real hayatta onun oyununu beğenmediğin bir futbolcudur. Agüero. Sumgayet PES'te olsaydı en çok hansı komanda yoldaşı ümumi gücü çoxalardı? Alexey Sayın. PES'te məğlub olanda en çok dilə getirdiğin bəhanə? Full işlemi. PES'teki İngiliz şəhsinin yerinə Azərbaycandan hansı şəhsinin oynanan şəhid etməsi istəyərdin? De. Ay xanım. Çəkiliş gedir. PES'teki İngiliz şəhsinin yerinə Azərbaycandan hansı şəhsinin oynanan şəhid etməsi istəyərdin? Rüstəm Əfsər. İndiyə dək PES'tə mərcə gediyin ən maraqlı şərt? Yoxdur. Yoxdur, yoxdur. PES'te özünə neçə min avro qiymət qoyardın? 350 min. İndi olduğu kimi. Sərtan Taşkın PES'te hansı xüsusiyyətin gücünü artırıb, real həyatda da onu tətbiq eləyərdi özünə? Yaxşı cinav ötürmələr eləmək. Bir də istəyərdim. PES'teki qol sevinci necə olmağını istəyərdin? Bəli.